Pandemiya dövründə qida məhsullarının müştərilərə çatdırılması xidməti sahəsi xeyli inkişaf etdi. Bugün də əksəriyyət yeməklərini restoranda yox, evdə yemək üstünlük verir. Əsas səbəb isə vaxta qənaətdir. Yay aylarında isti hava şəraiti məhsulun keyfiyyətinə daha çox təsir etdiyindən çatdırılma xidmətləri bu aylarda daha diqqətlə işləyir. Bəzi şirkətlər var ki, məsələn, biz bir neçə çatdırılma şirkətindən çalışmışıq, amma onlardan artıq bir ikisi ilə əməkdaşlıq edirik. Çünki onların da öz professionallığını düşünürük ki, hansı daha professionalsa onunla çalışaq. Var ki, biz qablaşdırmanı edirik. Qablaşdırma eləyəndə xüsusi qabları yerləşdiririk ki, yolda dağılma ehtimalı olmasın və yaxud da ürünün başına hər hansı bir problem gəlməsin deyə. Amma biz onu artıq kuryerə verdikdən sonra məsuliyyət bizim üzərimizdən çıxır və bu artıq kuryerin məsuliyyətində olan bir şey olur ki, daha diqqətli insan olsa, daha məsuliyyətli yanaşsa, heç bir problem olmadan artıq ünvana çatdırılmış olar. Ən əsas məhsulun sifariş verən müştəriyə tez çatdırılmasına diqqət olunmalıdır ki, havanın isti olmağı ilə bağlı xarab olmasın, problem olmasın. Biz ona çox önəm veririk, diqqət edirik. Mətbəxdə də işçilərimiz sifarişi alan kimi tez çalışırlar, maksimum dərəcədə hazırlayıb göndərsinlər. Maksimum bizdə elə olur ki, iş çox olanda, biraz iş çox olanda ləngimələr ondan bağlı olur ki, mətbəxdə biraz sıxlıq yaranır. Onda maksimum çalışırlar ki, qaydaya qoyarlar, çatdıralar. Qida məhsullarının çatdırılması sanitar-epidemioloji tələblərə uyğun olan və lazımi avadanlıqlarla təchiz edilmiş daşınma vasitələrində aparılmalıdır. Çatdırılma xidməti qida məhsullarının keyfiyyətinin və təhlükəsizliyinin qorunmasını təmin edən şərtlərə uyğun formada həyata keçirilməlidir. Soyuq zəncir prinsipində daşınmalı olan məhsullar soyuducuda və ya soyuq termoboxlarda daşınmalıdır. Çatdırılma xidmətini həyata keçirən müəssisələr daxilində isə sanitar və gigiyenik tələblər yerində xidmət göstərən ictimai yaşayış müəssisələri ilə eynidir. Burada həm personal, həm mətbəx daxili sanitar gigiyenik tələblər qorunub saxlanılmalıdır. Nəqliyyat vasitəsi məhsulun daşınma qaydasına uyğun olmalıdır. Tez xarab olan məhsullar soyuducu və ya dondurucu ilə təchiz olunmuş nəqliyyat vasitəsi ilə daşınmalıdır. Qida məhsullarının daşındığı nəqliyyat vasitələri təmiz olmalıdır. Müntəzəm bir şəkildə, dövri əhəmiyyət daşıyacaq şəkildə dezinfeksiya prosesi həyata keçirilməlidir. Dezinfeksiya edici maddə, qida məhsulu da təmas edən sət və qida məhsulu arasındakı uyğunluq qiymətləndirilməlidir. Dezinfeksiya edildikdən sonra mütləq bir şəkildə həmin qida məhsulu ilə təmas edən səthi və ya nəqliyyat vasitəsinin hissəsi su ilə durulanmalıdır, havalandırılmalıdır. Yalnız qida sahəsində istifadə üçün təsdiq edilmiş dezinfeksiya edicilərdən istifadə olunmalıdır. Yeməklər qeyri-ərzaq məhsulları ilə birlikdə daşınmamalıdır. Qida məhsulunu hazırladıqdan sonra 3 saat ərzində istehlak edilməsi tövsiyə olunur. Aysiman Aslanova, Elxan Novruzov, Dili Səhər.